Dəyərli qonaqlarımız, toyumuz öz axarı ilə davam eləyir. Əhval-ruhiyyə gözəldir. Təbii ki, rəqslərimiz davam olunacaq. Bir çox kollektivlər, dostlar buyuracaqlar meydanımızın önünə. Səliqə səhmanla və o gözəl səliqə səhmanı biz bugün umuruq, gözləyirik. Çünki dost tanış arasında bugün həvəslə biz başlamışıq İkramın, balasının, oğlunun toyuna. Xanlar və cənablar, böyüklər deyərlər ki, oğul düşmən çəpəridir. Maşallah olsun bu ömür yollarında iki oğul bala ilə Allah Teala İkraməddin qardaşımızı mükafatlandırıb. Bəlkə bu Allahın qədəriymiş. Maşallah olsun, biraz əvvəl təbrik eləyən, çıxış eləyən dostlarımızdan biri qeyd elədi ki, təki o gözəl valideynlərin zəhmətlərini yerə vurmasın. Həm bizim Albert qardaşımız, həm də Samirə xanım. Pisliklər heç gözləmirik də. Çünki Albert yaşının az olmasına baxmayaraq həm böyüyün yanında, həm də kiçiyin, uşağın yanında özünü aparmaq qabiliyyətinə malik bir oğlandı. Albert, mən səni çox istəyirəm qardaş. Və bugün sənin uğuruna valideynlərin qədər mən də bir yaxın insan kimi, dost kimi, qardaş kimi çox sevinirəm. Allah səni xoşbəxt eləsin. Babalar, nənələr demişkən min budaq olasın inşallah. Oğul övladı üçün şair yazır ki, bahar təravətli dağlar vüqarlı, payız bərəkətli çölləri barlı, istər yoxsul olsun, istərsə varlı. Yaradan, yaşadan, quran oğuldur. Hər kimin həyatda varsa oğulu, artar günü gündən dövləti, pulu. Qardaşın qardaşı, düşmənin qulu. Düşmənə də zərbə vuran oğuldur. Dəyərli qonaqlar, toyumuz davam eləyir. Mən istərdim bir dəyərli qonağı bura dəvət edeyim. Düzdür, dəyərli qonaqlarla, mötəbər qonaqlarla doldur zalımız və onlardan biri də bizim yaxın dostumuz, çox gözəl, dəyərli bir insan. Dağıstanın əməkdar artisti, gözəl səsə malik olan Əliyar müəllim Hüseynovdur. Gürültülü alqışlarımızla gəlin onu dəvət eləyək. Bu bilavasitə İkraməddin qardaşımızın, toy sahibimizin arzusu və istəyidir. Əliyar müəllim, xoş gördük. Feruz, təşəkkür edirəm qardaşım söz verdiyiniz üçün. Mən də öz adımdan təbrik edirəm İkram qardaşımızı. İkram, balalarım bəxtəvər olsun, oğullu qızlı olsunlar, çörəkli duzlu olsunlar. Albert, bəxtəvər olasan bala. Heç vaxt bu çətin zamanda, çətin dövrdə heç vaxt neyniyim, necə eləyim sözü deməyəsən. Bəxtəvər olasan, oğullu qızlı olasan, çörəkli duzlu olasan. İkram, təbrik edirəm səni, gözün aydın olsun. Bacım, təbrik edirəm. O gün olsun inşallah gələn il bu vaxtı sizlərə bir oğul nəvəsi Allah qismət eləsin. Hamımıza təşəkkürümü bildirirəm və mənim əzizlərim, qısa olaraq bir muğam oxuyacağam bu məclisdə. Mahnılar hərəlik lazım deyil. Bəyimizlə gəlinimizin şərəfinə bir fazə müxarə oxuyaq, zəhmət olmasa. Rəs. Bəxtəvər olasın ay Albert. Dostlarım, sizlə deyim, bu toymuz çox mübarək. Taze bəy bizim, Allah saxlasın, Allah saxlasın. Görüm hər ikisini Allah saxlasın. Gözəl günlərimizin qeydinə qalaq. Ağrılı acılı gündən qutaraq. Şirin bağlarımıza toy, büsat quraq deyək. Sənin mərhəmətin pay olsun ya Rəbb. Hər eldə obada toy olsun ya Rəbb. Hələ ötürməmiş cavanlıq yaşın, atsın ey oğlanlarımız subaylıq daşın. Sevindirsin qohumların, qardaşın. Nə qədər oğlan var bəy olsun ya Rəbb. Hər eldə obada toy olsun ya Rəbb. Eşq olsun Firuz qardaşımıza, eşq olsun. Gününüz hoş geçsin, ay Albert, bəxtiniz gülsün. Gününüz hoş geçsin, bəxtiniz gülsün. Seven de sevenin qədrini bilsin. Düşmən kədərlənib qüssədən ölsün. Bəlalardan ay qardaş sizi Allah saxlasın. İmkan varsa keyflə yaşa. Əldən vermə gödək ömrü. Nə tez gəlir, nə tez gedir, sanki qovur kirək ömrü. Sağ ol ay Firuz, sağ ol. Dedim ömür, getmə dayan. Yaşamaqdan kimdir doyan? Qanun yazıb möhür qoyan 100 yazaydı gərək ömrü. Xalıq səni xəlq edəndə nə vermişdi yazıq bəndə? Xərclənəndə, tükənəndə gedək kimdən alaq ömrü? 80 yaşa kim razıymış, onun ağlı dayaz imiş. İnsan ömrü nə az imiş, insan ömrü çiçək ömrü. Sağ ol ay Firuz, eşq olsun sana. İşin düz gətirsin, qəlbin şad olsun. Seviləsən hər bir zaman tazə bəy. El içində adım təmiz. Aman aman aman. Eşq olsun. İşin düz gətirsin, qəlbin şad olsun. Seviləsən hər bir zaman tazə bəy. El içində, el içində adın təmiz ad olsun. Seviləsən hər bir zaman tazə bəy. Könlün gülsün hər gün hər an. Dərdin evi qalsın viran. Ocağında nə qar, boran, nə çən olsun bəy qardaşım. Nə sərvətdir, nə də ki pul. Özü şəkər, sözün oğul. Arzum budur, əkiz oğul balan olsun bəy qardaşım. Sağ ol ay Firuz. Budur qismət, budur qədər. Allah qoysa olmaz hədər. Bax, Samirə xanım səni dünyalar qədər sevən olsun bəy qardaşım. Gürültülü alqışlar rica edirəm bəyimizin, gəlinimizin şərəfinə. O alqışlar sizə də aid, Əliyar müəllim. Sağ ol ay Firuz, eşq olsun. Hamı hörmət eylər toyunda bəyə. Sözüm çoxdur ay Albert sənə tərif deməyə. Cənab Məhəmməd özü gəlsin köməyə, ona təzim eylə. Ona təzim eylə, inan tazə bəy. Əziyəm aydın olsun, gün doğsun aydın olsun. Bugün bu gənclərin toyudur. dostlar, hamınızın gözleri aydın olsun. Azizine Hamın sağ olun, hamımız var olun. İkram, bir daha tebrik edirəm qardaşım. Gözün aydın olsun. Hamınız sağ olun. Bəli, Dağıstan Respublikasının əməkdar artisti, dəyərli sənətçimiz, sənətkarımız Əliyar müəllim Hüseynov və onun gözəl, xoş avazı. Toyumuz davam eləyir.